2013-cü ildə diyalizə düşdüyümüz ilk ildə, ikimiz də eyni ildə diyalizə düşmüşdük və diyaliz prosesində bir yerdə gedib gəlirdi, bir yerdə qoşulurdu, söhbət edirdik, elə tanış olduq. Və 2018-ci ildə nişanlandıq. 2019-cu ildə də ailə qurduq. Artıq 2 ildir ki, ailə qurmuşuq. İkimiz də diyaliz alıma baxmayaraq, yəni bir ailəyik, amma ikimiz də yenə eyni bir yerdə gedirik, bir yerdə diyaliz seansına qoşulur, bir yerdə də qayıdırıq. Həftədə 3 dəfə hemodializə gedirik. Belə, yəni aparatla yaşayırıq. O aparata da qoşulmasa, yəni bizim həyatımız təhlükə qarşısında qalacaq. İynələr var ki, yəni kan, birindən qan aparata gedir, bir aparatdan filtrasiyondan sonra qayıdır təzədən bədənə qan. Bu iynələrin yeri. Bu zaman keçdikcə bu əmələ gəlir. Yəni, çıxış yolu yəni ancaq böyrək götürmə əməliyyatıdır. Böyrək götürmə əməliyyatı da yalnız qohum, bizim ölkəmizin qanunlarına görə ancaq qohum əqrabalar verə bilər, donor ola bilər. Yəni başqa yəni kənar şəxsdən donor götürülmür, yəni bizim ölkədə faktiki olaraq. Bu yəni xarici ölkədə mümkündür, belə desək. Bunun üçün də maddi vəsait çox miqdarda maddi vəsait lazımdır. Bizdə də bu maddi vəsait olmadığı üçün yəni biz ancaq məcburuqdur hemodializ aparatında yaşayaq. Hələ ki ölkəmizdə yoxdur elə bir şey. Amma çox istərdik ki, bizdə də olsun. Yəni, bütün diyaliz xəstələri vursa olsun bu xəstəlikdən. Hazırlıqlar gedir. Bildiyim qədərilə, indi böyle meyitdən orqan transplantasiyası prosesi olacaq yanvar ayından sonra. 2022-ci ildə pulsuz yəni, böyrək transplantasiyası, yəni meyitdən orqan köçürmə. Mən indi oturub onu gözləyirəm. Yəni, arzum budur ki, yəni, bizə də böyrək köçürülsün. Canımız qutarsın, xilas olaq bu hemodializdən. O aparatdan. 6 yaşına problemlərim var, amma 18 yaşında tamamilə böyrəklə mat qaz elədi və diyalizə düşdüm. Diyalizdən sonra epilepsiya xəstəliyi tutdu məni, sudurqalar tutmaları oldu. Ona görə mən əlavə müalicə alıram. Sonra təzyiqim yüksək olur, ona görə təzyiq dərmanı hiç qəbul edirəm. Və sümüklərimdə problem var. Kalsium, D3 vitaminləri alıram. Yəni problem təkcə böyrəklə bitmir də, yəni başqa problemlərim də var. Düzdür, növbəyə götürüləsə də bizə ev verilmir hələ. Hələ deyəndə heç verilmədəndə heç onu gözləmək ümidi də yəni boş şey. Arzum budur sadəcə olaraq ki, yəni bizi böyrək köçürsün. Bizə böyrək köçürsün, biz sağlam həyata qovuşaq. Tam olmasa da yəni bir 70%, 80% tam sağlamlığınıza qovuşa bilir. Biz də sağlam insan kimi yaşamaq istəyirik, işləmək istəyirik, çalışmaq istəyirik, yəni bütün günü gedib diyazə gəlirik evə, bundan iş bitmir. Yəni biz də istəyərik işə gedək, işimiz olsun, işləyək, başımız qarışsın, belə.